Ölkədə fəaliyyət göstərən siyasi partiya nümayəndələri, tanınmış politoloq və siyasi şərhçilər, habelə media nümayəndələri Cəbrayıl və Zəngilan rayonuna səfər eləyiblər. Səfər iştirakçıları arasında əməkdaşımız Nuray Mustafa da var. Reportaj hazırlayıb, izləyək. Prezident administrasiyasının təşkilatçılığı ilə reallaşan işğaldan azad olunan ərazilərə sayca 4-cü səfərin ilk ünvanı Cəbrayıl rayonu oldu. Burada səfər iştirakçılarına mina təmizləmə fəaliyyəti barədə məlumat verildi. Ölkədə fəaliyyət göstərən siyasi partiya nümayəndələri, tanınmış politoloq və siyasi şərhçilər, həmçinin media nümayəndələri minaların zərərsizləşdirilməsi prosesini yerində izlədilər. Çox təəssüf ki, erməni vandallar ancaq dağıtmaq işinə məşğul olurlar. Bilmirəm, ətrafa siz yol boyunca baxdınız yoxsa yox. Bir dənə tikinti yoxdur, bir dənə nə isə yaratmayıblar, qurmayıblar, yalnız və yalnız dağıdıblar. Bir də həmin burada elə bizə məlumat verilən kimi minaları bastırıblar. Sonra səfər iştirakçıları Zəngilan rayonuna gəldilər. Onlar Həkəri çayının Zəngilandan keçən hissəsində çaya 3000 balıq buraxdılar. İşğaldan azad olunan ərazilərə siyasi partiyaların bu şəkildə demək ki, səfərinin təşkil olunması çox gözəldir. Müxalifət də bax bunları görməlidir. Çünki müxalifət partiyaları da siyasi partiyalar, parlamentə təmsil olunan müxalifət partiyaları həm də cəmiyyətə mesaj ötürür, həm də dünya ictimaiyyətinə mesaj ötürənlərdir və onlar bunu gözləri ilə gördükdə təbii ki, daha başqa əhval-ruhiyyə yaranır. Onunla paralel olaraq da biz burada hansı quruculuq işlərinin getdiyi və Azərbaycan dövlətinin işğaldan azad olunmuş ərazilərimizə necə münasibət göstərdiyini öz gözlərimizlə görürük. Sonra Prezident İlham Əliyev tərəfindən təməli qoyulan və ötən ay dövlət başçısının iştirakı ilə birinci mərhələsinin açılışı olan Ağıllı Kənd layihəsi ilə yaxından tanışlıq oldu. Zəngilanda Ağıllı Kənd layihəsinin icrası ilə bağlı olaraq 110 hektardan çox ərazidə tikinti işləri sürətlə davam etdirilir. Burada 200 fərdi ekoloji evin, 4 qeyri-yaşayış binasının 360 şagird yerlik və 60 uşaq tutumundan malik bağçanın tikintisi həyata keçirilir. Bildirildi ki, Ağıllı Kənd sakinlərinə sosial təminat və məşğulluq sahəsində 100-dən çox xidmət onlayn formada həyata keçiriləcək. 4-cü dəfədir. Bu ərazilərə gəlirik. Təbii ki, bu müsbət haldır. Həm bunun mənəvi tərəfi var. Çünki biz bir daha dünyaya da, daxilə də göstəririk ki, dövlətçilik, ərazi bütövlüyü, Qarabağ məsələsində iqtidar müxalifət anlayışı yoxdur. Burada hər kəs eyni düşünür. Səfər iştirakçıları Ağalı kəndində digər infrastruktur layihələri ilə də tanış oldular. Eyni zamanda Zəngilandan keçən logistik layihələr, Zəngilan Beynəlxalq Havalimanı, Zəngilan Horadiz Avtomobil Yolu, eləcə də Horadiz-Zəngilan Ağbənd Beynəlxalq Dəmir Yolu haqqında da məlumat verildi. Mina xəritələrindən Ermənistan siyasi spekulyasiya məqsədi ilə istifadə etdiyini qeyd edən Prezident Administrasiyasının Siyasi Partiyalar və Qanunvericilik Hakimiyyəti ilə Əlaqələr Şöbəsinin müdiri Ədalət Vəliyev həqiqətlərin beynəlxalq ictimaiyyətin diqqətinə çatdırılması prosesində bütün siyasi partiyaların fəal iştirakının əhəmiyyətini vurğuladı. Ölkə başçısının davamlı olaraq qələbədən həmən sonra işğaldan azad olunmuş bu torpaqlara etdiyi sonsuz səfərləri göz qarşısına gətirsinlər. Cənab Prezident bu yolları gələrkən daha hazırlıqsız, daha pis, heç bir asfalt örtüyü olmayan, müharibədən çıxmış, dağıdılmış yollarına bu səfərləri edib. Biz bugün deməli sizlərlə birlikdə bizim üçün yaradılmış mümkün, mümbit şəraitdə sizlərlə birlikdə səfərdəyik. Prezident İlham Əliyevin təşəbbüsü ilə ölkədə reallaşan siyasi dialoq çərçivəsində təşkil olunan bu cür səfərlər siyasi proseslərin iştirakçıları arasında sağlam əməkdaşlıq münasibətlərini və demokratik məzmunlu dayanıqlı dialoq ənənələrinin dərinləşməsinə xidmət edir. Dövlət maraqları, xalqın maraqları tələb eləyəndə siyasi partiyalar bir yerdədirlər və birlik nümayiş etdirirlər. Bugün də bir yerdə gəldik, köçkünlərimiz üçün yaradılmış şəraiti gördük, qürurlandıq. Və bütün dünyaya çalışdıq,
beyan edeyim. Hakimiyet, muhalifet birliğinin özellikle torpaq meselelerinde, münaqişe meselelerinde, harici tehdit meselesinde, savaş döneminde de ki hatırlayırsa ki bütün siyasi partiyalar ve muhalifet teşkilatları her biri ordunun ve Ali Başkomandanın yanındaydı bir mənalı şekilde. Biz her bir zaman göstermeliyiz ki bizim torpaqlarımızla bağlı her hansı bir məsələdə fikir ayrılığımız ola bilməz. Səfər çərçivəsində Zəngilanın turizm potensialı ilə də tanışlıq oldu. İştirakçılar Bəsitçay Dövlət Təbiət Qoruğuna da getdilər. Nuray Mustafa, Elşad Heydərov, Orxan Qasımlı, Əfsanə Mehdiyeva, AzTV Xəbər.